Mən Abdurrahimova Cabbar Faiqoğlu, Şamaxı rayonunun Dağ Bağlı kənd sakini. Mən anadan gəlmə ürək qüsurundan əziyyət çəkirəm. 5 aydır vəziyyətim çox pisdir. Ağırdan nə gecə yatıram, nə gündüz. Mən Azərbaycanda bütün xəstəxanada olmuşam. Orada məhkəmələr əməliyyat deyiblər. Belarusiyada ürək köçməsinin ağrıcar köçməsi. Onun da qiyməti 200 mindir. Mən buradan üzümü tuturam Azərbaycan xalqına. Qardaşlardan, analardan, bacılardan, imkanlı şəxslərdən, Azərbaycan xalqına xahiş edirəm. Mən əməliyyatıma köməkli eləsinlər. Azərbaycan xalqına xahiş edirəm. Mən əməliyyatıma köməkli eləsinlər.